Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. İyunun 23-ü saat 15:00-dan etibarən 2022-2023-cü tədris ili üzrə tədris digər dillərdə aparılan siniflər üçün məktəb və müəllim seçiminə başlanılacaq. Bu barədə Gündəm Azad Təhsil Nazirliyindən məlumat verilib. Qeyd edilib ki, Dövlət Ümumi Təhsil Müəssisələrinin tədris digər dillərdə aparılan birinci siniflərinə qəbula bağlı müsahibədən uğurla keçən uşaqlar üçün valideynləri tərəfindən qeyd edilən tarixdən məktəb və müəllim seçiminə dair sorğular yerləşdirilə bilər. Həmin tarixdən rus bölməsi üzrə birinci siniflərinə qəbul, müsabiqə yolu ilə aparılan ümumi təhsil müəssisələrinə qəbulla bağlı prioritetlər üzrə, məktəb seçimi və prioritetlər üzrə üstünlüyə malik olmayanlar üçün müsabiqəyə yazılma prosesinə də başlanılacaq.